Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkim üçün qarşınızdayam. Bu günləri mən özüm-özümdə oturub fikirləşdim ki, bu Nəcməddin Sadıqov niyə belə onun həbs olunmağı və yaxud olunmamağı niyə belə xalqa bildirilmir? Mən çox götür-qoy elədim. Çünki Nəcməddin Sadıqov kimi vətən xainləri Azərbaycan ordusunda yeri yoxdur. Nəcməddin Sadıqov kimi mundar insanlar Azərbaycan əskərinin yerini çerez Rusun əli ilə navodka verdirib qırdıran onun Azərbaycanda yeri ola bilməz. Çox götür-qoy elədim və mən 2-3 variantı seçdim. Birinci variant. Nəcməddin Sadıqov Rusun tulasıdır. Eləcə də Rusa bağlıdır. Qardaşı böyük hərbi erməniyə qulluq eləyəndir. Bu bir amil. Dalında deməli Rus deyəndir. İkinci amil Nəcməddin Sadıqovun təzə qudası. O da Rusiyadadır, Rusa bağlıdır. Əlbəttə quda təzə qudadır da, padeşqadır. Və üçüncü amil Nəcməddin Sadıqovun köhnə qudası. O da ailənin ən sevimli nümayəndəsinin xalası olur. Bu üç amillərdən biri bizim hakimiyyəti qoyub üz-üzə. Amma mənə elə gəlir ki, Azərbaycanın Prezidenti İlham Əliyev necə ki Qarabağ Azərbaycandır, necə ki əlini stola yumruğunu vurur, deyir ki, Paşiyan, sənə tabanımı yaladırsam. Mənə elə gəlir ki, İlham Əliyev bu boyda Nəcməddin Sadıqın və onu kimi xainlərin azadlıqda olmasına göz yuma bilməz. Əgər o Nəcməddin Sadıqov kimi şərəfsizlərin, generalını navodka verdirib vurduranları, soldatları Füzuli tərəfdə səhv eləmirəmsə, pusquya saldırıb öldürdürənləri bağışlamaz. Mən inana bilmərəm ki, İlham Əliyev əgər bütün döyüş bölgələrinə alınan torpaqlara ilk gedirsə, orada o döyüş bölgələrini ilk girib də bu. Girib erməni löfəsinin üstündə təpiliyib Mehriban Əliyeva ilə. Mənə gəlir, o gözəl bilir ki, o torpaqları bizim kasıb balaları, qanları, canları hesabına alıblar. Və onları navodka verdirən Nəcməddin Sadıqovları bağışlamaq mümkün olmaz. Və niyə görə bu uzadılır, bu iki günə kimi xalqa bildirilmir? Yəqin bunun qaranlıq əmmaları. Mən bu əmmalardan Nəcməddin qardaşı, Rusun ermənində qulluq eləyən hərbiçisi, Rusun tulası, Nəcməddinin təzə qudası, Eminiçka, o və Nəcməddinin köhnə qudası, ailənin üzvü. Bax, bu üç amillərdən biri bugünkü gün Nəcməddinin tutulub-tutulmamasını, xalqa məruza olunmasının qabağında duran ən böyük bir amillərdən biridir. Və mən əminəm ki, İlham Əliyev, Qarabağ Azərbaycandır. Bu sözdən sonra Nəcməddin Sadıqov kimi, vətənimizdə onu kimi şərəfsizləri sən belə buraxmarsan. Mümkündür. Necə Seyri Kardinal, Akula, mən onun adını ilk dəfə onu Azərbaycanda mən qoymuşam. Qoca Mazelli. İndi dəndəri bunu edir. Balaca Krişa yaxçıdır, Krişa. Balaca mış. Biraz o mışı belə də eləsən. Onda deyərik ki, İlham Əliyev sənə halaldır. Sən Azərbaycanda Azərbaycan xalqının qatı düşməni Ramiz Mehdiyevlər,
Azərbaycanın qatı düşməni Eldar Mahmudovlar, Azərbaycanın qatı düşməni Nəcməddin Sadıqovlar, Azərbaycanın qatı İlham Əliyev çox deyə, oturub saysaq çox gedəcək. İnşallah bunları da, o seyir kardinal var idi, qorxurdular ha. Onu belə mış kimi, o eləmişsən bu boyda. Bir dənə onun dalına, Elmlər Akademiyasına, ora halal yerdir. Ora Ziya Binyadovlar, onlar Maks Fərəməz, Maksı da onların yeri olub. Bu, korrupsiyoner Əli bura kimi qana, bura kimi, bura kimi qana batan ervədi, erməni arvadı olanları oradan da tullasın və durub o gün olsun eşidək ki Azərbaycan telekanalizasiyalardan İlham Əliyev sizin göstərişinizdən sonra xalqa deyilir ki Nəcməddin Sadıqov hərbi rütbəsi əlindən alındı və hərbi tribunala verildi. Onda doğrudan da xalqımız deyər ki yox, İlham Əliyev mən deyim 3 dənə amilin hamısı da dabanını yalandı, yalatdı. Bax, bizim xalqımız çox səbirsizliklə bunu gözləyir. Bu dedikodulara son qoymaq üçün mən şəxsən Ukraynadan nəzir deyirəm. Valla pulum yoxdur deyərlər belə. Kaş Bakıda olaydım. 10 qoyun yox, 100 qoyun nəzir eləyərdim. Bir dənə qoyun kəsib verirsəm. Nəcməddin Sadıqov. Həbs olundu. Və Ramiz Mehdiyev, hər əsnə bir dənə. Qoy, bir an. Ramiz Mehdiyev damı təpiyi vurub akademiyadan qovuldu. Bax onda əzləyəcək. Baxmayın ki, mən Ukraynadayım. Mən buradan söz verirəm. Mən burada qoyunu kəsib, bükəcəm əskiyə. İki dənə, bax bu mavi ekranda, şəhid ailəsi tapıb, hər əsni birinə göndərəcəm. Burada da paylamayacam, ha. Xristiyan dövlətidir. Burada da Azərbaycanlılar var. Allah hamısının canını sağ eləsin. Azərbaycandakı şəhid ailələrini göndərəcəm. İlham Əliyev. İnşallah. Haçan Azərbaycanın telekanalizasiyalarında Nəcməddin Sadıqovun həbs olunması və Ramiz Mehdiyevin işdən rədd olub gedməsi barədə sərəncam olacaq. Sağ olun, izləyicilər.